Rəssam müəllim, salam, salam. Yeni əsərlər var? Ay maşallah. Biz yer Maşallah. ayırırıq, onlar sərgilətdirsinlər. İlham gəlib də sizə doğma vətənə qayıdandan sonra. Biz Şuşaya gözəlliklər yaratmaq üçün qayıtmışıq. İlhamla qayıtmışıq. Qayıtmışıq ki, uşaqlarımız təhsilli, gələcəyimiz işıqlı olsun. Yaraları sağaltmaq üçün qayıtmışıq. Gələcəyimiz sağlam olsun deyə. Biz əminamanlığı, sabitliyi təmin etmək üçün qayıtmışıq. Biz ümidləri, sabaha inamı qorumaq üçün qayıtmışıq. Musiqini, Üzeyir Hacıbəylinin irsini yenidən bu torpaqda yaşatmaq üçün qayıtmışıq. Yenidən qurmaq üçün, yaratmaq üçün qayıtmışıq. Süfrələrin dadını qaytarmaq üçün qayıtmışıq. Vətəndaşlarımıza xidmət etmək, onları rifaha çatdırmaq üçün qayıtmışıq.